Universitetə getmək üçün metroya düşürəm. Bu saatlarda adam sayı çox olduğu üçün qatarlar da çox sıx olur və minmək mümkün olmur. Ona görə də Həzzaslanova gedib oradan minirəm. Amma bu dəfə şansım gətirdi ki, Neftçilərdə boş qatar necə deyim, yola saldılar və boş qatara minib rahat şəkildə getdim. Burada metrodan çıxıram, gecə metrosudur. Burada avtobus gözləyirəm ki, universitetə daha tez gedim, çünki gecikirdim. Universitetə çatdım, bu universitetimizdir. Bu isə universitetimizin mükəmməl koridordur. Sinifə daxil oluram, dərsimiz makroiqtisadiyyatdır. İlk dərsimiz seminar, ikinci isə mühazirə idi və bu da müəllimimiz Aslan Əzimzadə. Çox savadlı müəllimdir və qrup olaraq onu həqiqətən çox istəyirik. Hansısa biz Mərkəzi Bankdan bağlı danışanda qeyd elədik ki, pul təklifi ilə bağlı Mərkəzi Bankın 3 əsas əməliyyatları var. Biri açıq bazar əməliyyatları, diskont faiz və pulçot faiz dərəcəsi, üçüncüsü, nə idi üçüncüsü? Yox, üçüncü, nə norması? Ehtiyat, məcburi ehtiyat norması. Məcburi ehtiyat norması. İndi bax. Dərsdən çıxdıq və mənim növbəti planım rəfiqəmin yanına getməkdi, amma özünə xəbər verməmişdim, sürpriz eləmək istəyirdim və buna görə də bir iki şey alıb getmək istəyirdim, çünki acıydım və mola getdim, molda da yolka qurulmuşdu, çox xoşlayıram, yeni ilə dəhşət xoşlayıram. Rəfiqəm kursda işləyir və onun yanına gedirdim, sadəcə olaraq kursun yeri dəyişibmiş və mənim konturum, megabaytım yox idi, onunla əlaqə saxlaya bilmirdim, sadəcə qısa şəkildə əlaqə saxlaya bildim ki, Nərmanovdaymış kurs. Bədbəxtlikdən üstümdə nəqd pul yox idi və buna görə də kontur vura bilmirdim özümə. Mən də çıxış yolunu getdiyim kursda gördüm, çünki oranın Wi-Fi-nə qoşulmuşdum və rahat şəkildə əlaqə qura biləcəkdim. Wi-Fi-ə qoşuldum, özümə kontur da vurdum, megabayt da götürdüm və kursa yola düşməyə başladım, yəni rəfiqəmin yanına getməyə başladım. Kurs çox rahat yerdə yerləşirdi və rahatlıqla tapdım. Qalxdım yuxarı və liftdə də deyinməyə başladım. Çünki deyirəm ki, bəs mənə niyə deyilməyib bu? Əvvəlcədən bildirsəydi, daha rahat şəkildə tapardım və s. kimi. Burada isə yeni kurs mənə göstərir. Çox maraqlıdır və kurs həqiqətən çox qəşək, aydın və işıqlıdır. Mənim çox xoşuma gəldi. Oradan çıxıb kargo şirkətinə getdim. Paltarım itib və gəlməyəcəymiş. Bu xəbər mənim həqiqətən keyfimi pozdu. Daha sonra Alinino-ya girdim. Buradakı satıcı aylar əvvəl mənə kitab tövsiyəsi eləmişdi və çox bəyənmişdim. Yenidən ondan tövsiyə almağa gəldim və mənə 2 dənə kitab tövsiyə elədi. Bunun elə haqqında məlumat verim. Sıçanlar və adamlar. Sıçanlar və adamlar doğrudan da çox əfsanədir. İki insanın bir-biri ilə qan qohumluğu olmasa da əslində bir araya gəlib ailə ola biləcəklərini göstərir. Kitab aldım və ikinci Sıçanlar və Adamları 40% endirimdən aldım. Oradan çıxan kimi birbaşa Nizamiyyə yola düşdüm, çünki Amerikadan qızlar gəlmişdi və biz onlarla görüşəcəkdik və burada bəzək düzək işlərini görürük. Bir çox oyunlar oynadı, bu da onlardan bir hissələrdə paylaşır son tüksinə. But not the seat next to you. And the sunshine is on people who love Christmas. Burada isə qarşımızdakı şəxs haqqında fikir bildirildi, vərəqlər paylandı və bu vərəqlərdə xüsusi suallar var idi, o suallara cavab verdi. Suallar da bu cür rahat bir suallar idi. Sən də olabilirsin. I like beluga whale. I wrote Arctic fox.
burada bizə hədiyyə də verdilər. Və çox şükür indi. If you quit it at bad. Oynadıq. Burada müəyyən suallar verilirdi və müəyyən xallar da verilirdi. Ən çox xal yığan cəzalanırdı və cəza olaraq rəqs edilməsi istəndi. Daha sonra xarici vətəndaşlarla rəqs elədi. Çox maraqlı idi. Sonra atkritka düzeltməyə başladıq. Çox maraqlı idi. Mən də düzeltdim. Mənim düzeltdiyim budur. Məncə qəşəkdi. Ya da özüm elə düşünürəm, bilmirəm. Metroya yeni tanış olduğum qızlarla birgə getdim. Çox maraqlı və əyləncəli qızlar idi. Həqiqətən onlarla tanış olduğuma şad oldum. Günüm bu qədər. Məncə çox maraqlı bir gün idi. Sağ olun.